Bəlkə də dünyada mən yoxam artıq. Qarışıb payıza uçub getmişəm. Sahibsiz adım da ortada qalan. Özümsə xəlvətcə köçüb getmişəm. Sən adlı adam da yaşamır bəlkə. Özündən yadigar qoyub bu səsi. Verdiyi əzabı unutdurmağa 5-10 söz eşidim sevgi əvəzi. Bəlkə də bu özü də bir aldanışdı. Bəlkə gördüyüm də yuxu deyilə. Çoxdan itirdiyim nəğmələrimi tale başqasına oxudu elə. Könlümdə əbədi gəncliyin odu, bəs həsrət deyərək çağlayan nədir? Yoxsansa, yoxluğun sevgisi olmaz. Varsansa, bəs yolu bağlayan nədir?